Praktika Excel 21 dərsində bu dərsdə öyrəneceğimiz maraqlı bir mövzudur, yeyəcəmiş onu deyim. Və bildiyimiz kimi istənilən bir məhsul alan zaman onun üzərində bir barkod qeyd olunur və bu dərsimizdə Excel ilə kombinasiya edib öyrəneceğimiz mövzu bizim əlimizdə müəyyən bir növ barkod vardır və barkodun sonuncu rəqəmini biz bilmirik, onu necə tapa bilərik? Baxın, bugünkü mövzumuz odur. Və yuxarıda barkod deyilən, qeyd olunan xananın sağına mən hər hansısa bir barkod yazacağım və sonuncu xanasını boş qoyacağım və bunu necə biz sonuncu rəqəmini müəyyənləşdirə bilərik, ondan danışacaq. Nümunə üçün evdə gördüyüm məhsulların 3 ayrı-ayrı məhsulun üzərindən barkodlar seçdim, qeyd etdim buraya və onları nümunə kimi yazıram. Gəlin birincini yazıq. Deməli, 86, 909, 733, 75, 216. Və axırıncı rəqəmini yazmıram, 21 yazıram. Yəni axırıncı rəqəmi tapmağa cəhd edəcəyik burada və enter düyməsini klikləyirəm və baxın burada ortada 6 xanası tapılmış oldu. Yəni 6-nı tapmış oldu. Və buradan bir də nümunə üçün ikincini yoxlayıram. Bura baxaq. Deməli 8 69 06 37 885 914. Enter düyməsini klikləyirəm və baxın və axırıncı rəqəmini səhvliyən yazmışam, onu da silirəm və fərqi yoxdur. Yenə də axırıncı rəqəmin 4 olduğunu tapdıq və bunu necə edirik? Gəlin indi ona baxaq və ilk əvvəla bunun birinci məntiqini deyim, daha sonra isə keçək bunun Excel-də necə edirik ona baxaq. Ümumiyyətlə, barkod sistemində belə bir şey var ki, sonuncu rəqəminə görə biz onun ajnallığını da təyin edə bilərik və sonuncu rəqəmi tapmaq üçün əlbəttə ki, birinci olaraq qayda belədir ki, verilən barkodda tək rəqəmləri və cüt rəqəmləri. Tək rəqəmlər nədir? Yəni, burada birinci 8-dir, üçüncü 9-dur, dördüncü 6-dır. Yəni, birinci, üçüncü, beşinci, yedinci, doqquzuncu, 11-ci rəqəmləri. Baxın, altılda yazmışam bunlar və cütlər isə yəni 2, 4, 6, 8, 10, 12. Bu formaya ayırırıq. Və burada tək rəqəmlər dedikdə, yəni 8-i, 9-u, 6-nı, 7-ni, 8-i, 9-u toplayırıq və daha sonra cüt rəqəmləri toplayırıq. Və topladıqdan sonra tək rəqəmlərin üzərinə cüt rəqəmlərin 3 misliyə gəlirik. Tək rəqəmləri toplayırıq və üzərinə cüt rəqəmlərin toplanmış miqdarının 3 qatını üzərinə gəlirik toplayırıq. Və baxın, aşağıda bu formada yazmışam. Tək rəqəmlərin cəmi eləyir 47. Cüt rəqəmlərinki isə edir 23 və bərabərdir deyirəm 47 plus 23 vurulsun 3. Enter düyməsini klikləyirəm. Və burada baxın, cavab 116 alınır. Və sonuncu məhəl olaraq biz bu rəqəm 116-dırsa, onun bir üst onluğundan çıxılanda qalan rəqəm qədərdir. Yəni, 120-dən biz 116-nı çıxaraq 4 cavabını tapmış olarıq. Bura bərabərdir yazıram. Aha, bu format 4 tapmış ola bilərik. Ümid edirəm, fikrimi çatdıra bildim. İndi isə bunu Excel-də necə edirik, gəlin ona baxaq. Ümumiyyətlə, barkod yazılan hissəyə rəqəmlərin tək və cüt olmağını çıxartmaq üçün ilk əvvəla birincidə yazıram ki, left C1-dən birinci rəqəmi seç gətirir. Və hamısını da başına number value yazmaqla bunların hamısının formatını rəqəm formatına gətirmiş oluram. Və növbəti hissədə isə baxın, yazıram ki, middle, yəni get C1 xanasında 3-cü simvol gətir mənə, aşağıda 5-ci simvolu, 7-ci simvolu, 9-cu simvolu və 11-ci simvolu. Və bunlar oldu bizim tək simvollarımız. Cütlər isə, yəni demişəm ki, get 2-ci xananın 2-ci simvolu gətir, 4-ü, 6-nı, 8-i, 10-u, 12-ni. Artıq mən buraya istənilən barkod yazdıqda aşağıdakı düsturlarım əsasən təklərə və cütlərə ayırmış olacaq. Növbəti isə də aşağıda yazmışam ki, təkləri topla və sağ tərəfdə cütləri topla yazmışam. Yəni, təklərin cəmi 47-dir, cütlərin cəmi isə 23-dür. Bunu bayaq özüm yazdım, yesilirəm. Və gələk indi isə əsas hissəyə. Burada əsas hissəyə demişəm ki, F10-u topla, yəni təklərin üzərinə gəl cütlərin 3 mislini, bunu qeyd etmişəm. Və mindən çıx demişəm bunu. Mindən çıx demək riyazi bir şeydir, yəni məntiqi ondan ibarətdir ki, tutaq ki, burada bizim cavabımız alınıb 116. Mindən çıx 116-nı, yəni hər nə olsa, onun axırıncı rəqəmi 4 olacaq. Daha sonra demişəm ki, bu alınan rəqəmdən write funksiyası demişəm ki, alınan rəqəmin sağdan birinci rəqəmini mənə tap gətir. Və bu formada gəlin 3-cü nümunəni yoxlamamışıq. 3-cü nümunəni də yazaq bura. Burada yazırıq 86, 906, 37,
896 və 187. Enter düyməsini klikləyirik. Mən yenə axırıncı rəqəmini yazıram, özür istəyirəm. Bunu da sildim. Aha. Baxın, və axırıncı rəqəmi boş qoyaraq yazdım və mənə 7 cavabını vermiş oldu. Yəni, bu barkodun axırıncı rəqəmi 7-dir. İndi isə gəlin, dərsimizə keçənlər ümumi bir də toparlayaq ki, daha yaxşı yadımızda qalsın. Barkodun sonuncu rəqəmini tapmaq üçün tək rəqəmləri çıxardırıq, daha sonra cüt rəqəmləri çıxardırıq və tək rəqəmlərin üzərinə, tək rəqəmlərin cəminin üzərinə cüt rəqəmlərin cəminin 3 mislini gəlirik və toplayandan sonra aldığımız rəqəm, məsələn deyirəm, 57-dirsə, 60-dan 57-ni çıxanda cavabımız 3 olur deyə. Yəni, bir yuxarıdakı onluqla 10 arasında olan fərq qədərdir onun soğu. Və ən sonda isə, bu hissədə isə bayaq qeyd etdiyim kimi tək plus cütün 3 misli və bunu 1000-dən çıxıram və sağdan birinci simvolu mənə gətirib çıxarır. Praktik egzərsizlər 21 dərsində edilərim. Bu qədər. Gələn dərsimizə görüşənədək.